Yaxın Şərqə keçid alırıq. Bu bölgədə müharibə genişlənir. Artıq Yordan çayının qərb sahili də döyüşlərə səhnədir. Bölgədə İsrail əsgərləri ilə Fələstin müqavimət qüvvələri arasında şiddətli toqquşmalar olub. Fələstin Qızılay para cəmiyyətinin həkimləri döyüş zamanı iki fələstinlinin yaralandığı barədə məlumat yayıb. Ramallahda hərbiçilərin zərbəsindən sonra Əl-Hasba bazarında iri miqyaslı yanğın baş verib. Alov hərbiçilərin bazardakı mağaza və piştaxtalara qumbara atmasından sonra yaranıb. Ramallah bələdiyyəsinin hesablamalarına görə yanğının vurduğu maddi ziyan 10 milyonlarla şəkələ bərabərdir.